dərs qalmama balon deyim ki, Naxtivan məsələsi ilə Qaraqabğ məsələsini bir-birindən ayırmaq mümkün deyil. İkisi də eyni siyasətin, eyni hətta cinayət işinin tərkib hissəsidir. Çünki siz bilirsiniz ki, Rusiya nəinki Azərbaycanda, postsovət məkanlarının hamısında o muxtar vilayətlər, belə deyək, öz ö, öz ölkəsinə tabe olmayan o qurumlar yaradıb və bunlar vasitəsi ilə o dövlətləri öz özündən asılı vəziyyətə salmışdı. Azərbaycan da bu bu belə deyək ki, o cür o müxtar qurumların qurumları iki dövr iki qurum tə, təmsil eləyirdi. Bunlardan biri Naxçıvan Müxtar Respublikasına gedirdi, digəri də Qarabağdakı Ermənilərdi. Yəni bu mənada Naxçıvandakı o Vasib Talıbov hakimiyyətini elə ermənlərlə eyniləşdirmək mümkündür. Siz təsəvvür eləyin məsələn bu günləri biz Qaraqabğdan danışırıq. Bu günləri biz Qaraqabğda rus sülmərəmlərlə danışırıq, amma rus sülmərəmlərin ora gəlməsinin ən gəlməsinə ən böyük təyfunu verən də həmin Vasib Talibov olubdu. İndi bu günləri Bakıdadır. Bu əməliyyat həm ermənlərə qarşı, həm də mağsondakı PKK-ya qarşı tək Azərbaycanla əsli olmayan məsələdir. Burada beynəlxalq bir O. Yəni daxili məsələ deyil. deyil nə təkçi bu təbii. klanlar arası və yaxud da, nə bilim hansısa bir məmurun sındırılması, şişməsi, onun cəzalandırılması deyil. O, Ondan daha böyük bir tərcümə. Daha prosesdir. böyük məsələ vardı. Buradə belə deyək o yenə deyirəm NATO qüvvələri burada maraqlıdır. Hətta Amerikadan tutmuş İngiltərəyə qədər, İsrailə qədər, Türkiyəyə qədər bu proses təkcə Azərbaycanın qərar verəcəyi bir məsələ deyil Hı -hı. və ona görə də deyək ki, o kimisə qohumudur. O qohumu vasitəsilə bu o, o özünü əfv elətdirə bilər. Hə, o qohumu vasitəsilə nə ola bilər? Deyək ki, belə deyək də, adam ədalətlə məhkəmə oluna bilər. Hı -hı. Yəni bundan daha artıqını artığına vasit talıbovanın qohumları, onun tayfası tuluğu. Bəli. Arxayın olmamalıydı. Ona, yəni o bir dəna Allah onu beləsin ki, o ədalətlə məhkəmə olusun. Çünki elə bastırlar vardı ki, orada ədalət artıq geri geri planda qalar. Baxın, mən hesab eləyirəm ki, mən hakiməm. Mən hesab eləyirəm ki, mənim vətənimə xəyanət ediblər. Mənim Torpağıma, Qarabağda o, o rus sülmaramların gəlməsində birbaşa günahkar budur. Mən ona hatından artıq da səzə və bilərəm. Yəni çünki belə deyək də insan subyektiv biraz o subyektivizmə var. Və yaxud onu basıb gözünü çıxardaram. Və yaxud salaram təpikin altına. Nə təri gəldi tartar hadisələrindəki? Mən tartar hadisələrindən toradan ləqiniyiram və deyə bilərəm ki, orada o çox böyük günahlar eləyiblər, amma deyək ki, bəzən də insanlara ona inandırı inandırma ehtimalı da var da. Yəni sən inanarsan ki, sənin vətəninə və xəyanət eləyiblər, sənin o ölkəvə rus sülm məramlarının gəlməsinə şərait yaradıblar, sənin milyardlarla pullarının yeyil yemaları cəhannam, bir də PKK-ya veriblər, deyək ki düşman düşmanları veriblər. İnsan, İnsan nə yeyər? İnsan alına nə gələrsə elyər. Amma deyək ki o ona arxayın ola bilər ki, yəni belə deyək bel bağlaya bilər ki, hə, bəlkə buna belə deyək də kimlənsə qohum olduğuna görə ki, o qohumluq da yoxdur, yə görə deyirəm. Burada arazdan keçmə qohumluqdan söhbət gedir. Deyək ki ədalətli bir məhkəmə olunmasına ümid bağlaya bilər. Onun da ədalətli məhkəmənə adı. Vətana xəyanətin ömürlük cəza cəzası vardı. Yəni bu vətana xəyanət maddəsi qoya bilərlər üzərinə. Əlbəttə qoya bilərlər. Buraxı, yoxsa cinayət so, faktı varmı? Yəni baxın, məmurlar buraxacaqlar üzün üzünə. Məmurlar bu həbsoluna məmurlar üzünə dursalar burada yenə korrupsiya, rüşvətxorluq olacaq. Tam deyil axı. Baxın helikopteri Hı -hı. bu helikopterinə vurulur. Hə. Bu vətana xəyanət deyilmi? Sonra orada məsələ deyək ki, o anti-milliyyətli ünsürlər niyə hakimiyyətə gətirilir? Milli ünsürlər belə deyək, milli qüvvələr oradan uzaqlaşdırılır. Bu xəyanət deyilmi? Azərbaycandan ayırmağa çalışırsan. Bu soxta təhsil olunan bir şeydir. Bəli, bə. ay hər şey ayrıdır, bayram şey ayrıdır, bə. Bayraq bə. ayrıdır, bayraq günü ayrıdır. Bayraq gün hər şey ayrıdır. Sən Azərbaycandan özünü ayırmağa cəhd edibsən. Bu nədir? Vətana xəyanət deyilmi? Yəni bu Vasib Talıbovun əməllərində Anozu 20 dənə vətana xəyanət maddəsi var. Məsələn, mən hakim yerin olsam, ədalətli hakim olsa, onda 20 dənə vətana xəyanət maddəsi tapa bilər. Anozu, bax deyənə də deyirəm, separatizmə meylləndiyinə görə, yuvarlandığına görə ona vətana xəyanət maddəsi düşür. Allah hər şeye qoyaq bir qura.